Radiodan eşidirik, biz belə canlı-canlı görmürük. Bugün Aytan xanımı mən canlı-canlı gördüm, bu musiqiçiləri canlı gördüm. Musiqi ilə bizim aramızda heç bir vasitə olmadığından mən sanki belə təsəvvür eləyək də, hər hansı bir gülü, çiçəyi şəkildən görürük və yaxud da televizordan görürük. Ancaq bugün mən bu gözəl ifanı sanki gülə çiçəyə toxunurmuş kimi toxundum. Hı-hı. Sanki o musiqi mənim ruhuma gülün ətri kimi doldu. Mən belə bilmirdim, gördüm, duydum və çox sevindim ki, mən bu gözəl musiqi ilə bugün bir ahəngdə oldum. Belə başa düşdük ki, sizi tam o yaxşı əhval-ruhiyyə kökləyə bildi. Gətirdi, ona görə ki, yenə dedim, arada heç bir vasitə olmadı. Belə bugün biz hər ikinizin poeziyası üzərində köklənəcəyik bugünkü proqramımıza. Təbii ki, o arada bizim musiqilərimiz də müşahidə edəcək. Hicmət müəllim, siz də buyurun, sağlayın. Salamlayıram, mən də televiziyamızın, doğma televiziyamızın tamaşaçılarını, xüsusilə bu proqramın tamaşaçılarını. Bu proqramın tamaşaçıları xüsusi ruha, xüsusi duyğuya malik insanlardır. Onlar sözə, hikmətə, musiqiyə, muğama köklənən insanlardır. Səhər sovqat proqramından gözəl zövq gözləyirlər. Bu saat gözləyirlər. Mən fikirləşirəm ki, bugün də onlar bu zövqü ala biləcəklər. İnşallah. O mənada ki, bugün Aləmzər xanım kimi şairəmiz var burada, Aytan xanım kimi gözəl müğənnimiz və gözəl bir heyət var burada. Və bu heyətin yaratdığı yəqin ki, bir gözəllik olacaq, gözəl hisslər olacaq, gözəl duyğular olacaq. Mənə də o qalır ki, televiziyamızın rəhbərliyinə minnətdarlıq eləyim və bu proqramın rəhbərliyinə ki, məni də bu sovqata dəvət ediblər. Siz sağ olun, minnətdarıq sizə. Artıq belə deyək də, biz o nikbin bir əhvalla başladıq proqramımıza, ana yurdum söylədiniz və bizim hal-hazırda bütün bölgələrimizdə izləyən tamaşaçılarımıza bir ərman etdiniz, bir töhfə etdiniz bu ifanızı. Bir təqdim edə ayrı-ayrılıqda elə ədalətin simasından da görürəm, əhvalı çox yaxşıdır onun da. Ədalət bəy burada bugün tarda müşahidə edir Aytan xanımı, Kəmançədə Pərviz Fərhadov, Əli Paşa bəy nağarada və Zahid bəy bugün qoşun nağaradadır. Hoş gəlmişsiniz bir də. Sizin də sabahınız xeyir olsun deyəcəksiniz. Bax bu təriflərdən sonra yəqin ki, siz də bir yaxşı ovqata kökləndiniz. Mən də sizləri salamlayıram, bütün televiziya tamaşaçılarımızı salamlayıram və təbii ki, biz də sizdən ruh alıb bu ifamızı bu cür çatdıra bildik. Mən də sizə öz təşəkkürümü bildirirəm, elə qonaqlarımıza da sizə də. Siz sağ olun, minnətdarıq. Rəcməti müəllim, nədən başlayaq? Musiqidən başladıq təbii ki, amma davamı olsun. Nədən? Ana yurdum oxudu. Görürsünüz, sözdə ana sözü var. Mən bütün belə tədbirlərdə, hansı tədbirlərə ki, mənə dəvət edirlər, adətən ana haqqında şeirlə başlayıram. Ana haqqında. Niyə ana haqqında? Ana yaranış deməkdir. Yaradandan sonra, ulu yaradandan sonra ikincidir. Və dünya ədəbiyyatında ana ilə bağlı çoxlu şeirlər var. Mən çoxlu şeirlər oxumuşam. Öz Azərbaycan ədəbiyyatımızda da. Və mənim özümün də bir 7-8 belə şeirlərim var, ana haqqında şeirlərim. Heç vaxt bunların arasında bir bənzərlik tapa bilməmişəm. Bu, ananın böyüklüyündən gəlir. Çünki insan ana adında, ananın varlığında elə gözəlliklər tapa bilir ki, yəni xüsusilə şeir, sənət adamı elə gözəlliklər tapa bilir ki, bunu hər əsə bir tərəfdən müəyyən ifadə eləməyi bacarır. Və mən də dedim ki, bayaq bir neçə şeirim var və bunlardan birini demək istəyirəm. Musiqiçilərimiz də kömək eləsə, yəni onlardan çox razıyam, razılığımı bildirəm əvvəldən. Məhəbbətlə bu dünyaya gətirdin, əzablarla boya başa yetirdin, hər arzumu çin elədin, bitirdin, rəhm etmədin. Ürəyinə, canına, borclarından necə çıxmayana. Hər sözümə kəlmə başı dedin, can, attımında əstim, bala dur, dayan. Özün qalxdın, sökülməmiş hələ dan, qıymadın ki, övlad erkən oyana. Borclarımdan necə çıxım ayana? Nə yaşdayam, yenə körpə sanırsan, axtarırsan, arayırsan, anırsan, əvvəlki tək dərdlərimə yanırsan, çağırırsan tanrımızı həyana. Borclarımdan necə çıxım ayana? Tək çalışdın, axtarmayıb köməyi, hey artırdın qabımdakı yeməyi, gözləmədin ağız açıb deməyi. Duydum mən işi saldın səhmana, borclarımdan necə çıxmayana.
Necmettinəm, sənsə dinim, imanım, ver izin, ver qoy başına dolanım. Qurbanımdır varım, yoxum, olanım, et qəbul ki ruhum doya, dolana. Borclarımdan necə çıxmayana? Borclarımdan necə çıxmayana? Valideynin borcundan çıxmaq heç cür mümkün deyil, xüsusilə ananın borcundan çıxmaq əbəs yerə deyilməyib ki, cənnət anaların ayağı altındadır. Aləmcər xanım, buyurun, davamı olaraq sizdən istəyəcəyik daha bir şeir. Əgər başladıqsa şeirlə, poeziyyələ. Quş olaydım, necə gözəl iş olaydı, yaxşılığa tuş olaydım. Qızıl donlu quş olaydım, güllə tikan arasında. Qəlbimdəki qəhr durur, o möcüzə sehir durur. Bir qəribə mehir durur, qarla əkin arasında. Sanma ki, aşiq olmuşam, küsəyən uşaq olmuşam. Beləcə çaşıb qalmışam, nazla ərkin arasında. Demə birəm, birim sonsuz, ölüm sonsuz, dirim sonsuz. Göyüm sonsuz, yerim sonsuz, məlum, mümkün arasında. Gəlməmişəm baş qatmağa, günlərimi uzatmağa, yüyürdüm sona çatmağa, vaxtla, məkan arasında. Doğruluğum geçsin kara, yerinə düşsün ağ-qara, qalmasın gözüm ağara, ümid, imkan arasında. Bu bir arzudur, yəni arzudan doğan bir şeirdir. Mən arzulayıb bu şeiri yazmışam. Nə zaman yazırsınız ümumiyyətlə şeirləriniz, Aləmcər xanım? Təbinizi, ruhunuzu poeziya yönəldən hansı hisslərdir sizdə? Çox qəribə sualdır və tez-tez verirlər. Heç mənim yazma nə tarix var, köçürdüyüm tarix. Amma mənim heç vaxt yazdığım vaxt yoxdur. Nə tər yoxdur. Hələ bir kimsə ya evdə, ya mənim yoldaşlarım arasında, ya lap tanışım arasında hələ kimsə bilmirdi ki, Aləmcər şeirini nə vaxt yazdı, nə tər yazdı, haçan köçürdü. O yoxdur. Sanki mənim qəlbimin döyüntüsünü kimsə duymur, kimsə bilmir. Mənim yazılarım qəlbimin döyüntüsü kimidir. Heç kəsə Yəni, hardasə bir sehirli və sirli bir məqamdır, hardasə yəqin ki, sizin o şeir yazma prosesiniz. Sizdən başqa heç kəs bunu görmür, hiss etmir. Heç görməz də, görə də bilməz. Yəni ki, buna siz yəqin ki, mən belə eləmirəm ki, dayanın mən getdim şeir yazmağa, dayanın mən getdim roman yazmağa. Belə şey heç vaxt olmuyordu. Yəni, böyüklər üçün yazanda bu tamam başqa cürdür, uşaqlar üçün yazanda başqa cürdür. Böyüklər üçün yazdığımı Daxilində oxudum, bu havaq yazıldı, nətəri yazıldı, bunun, yenə dedim, biraz məndən ötürü bu başqa bir şeirdir. Yəni, bunlar mənim ömrümə, günümə, həyatıma müdaxilələrdir. Mənim ömrümə, günümə bəlkə də hücumdur. Haradasa tutdu, haradasa həyatıma müdaxilə elədi və bu yarandı. Bəli. Amma uşaq üçün olanda başqadır. Uşaqlar özü deyir. Uşaqlar şeirlərini, nağıllarını, sözlərini adətən onlar özləri çatır. Ümumiyyətlə, bax, uşaq şeiri, böyük şeiri bunların arasında təbii ki, bir fərq var, böyük bir fərq var. Yəni, psixoloji bir sərhəd var. Necə keçirsiniz birindən, o birisində maraqlıdır mənə? Belə, mən bunu misal kimi deyim. Biz tamları duyuruq. Məsələn, bir şirin tam deyim, şirin. Alma şirindir, konfet şirindir, üzüm şirindir. Ancaq bunların hər birinin şirinliyi başqa-başqadır. Hamısı şirindir. Hamısının kökündə şirin durdu. İstəyir uşaq yazım, istəyir böyük yazım. Kökündə bir əsasım var. O əsas varsa, oradan bir yazı çıxar. Əsasım yoxdursa, çıxmaz. Və yaxud da acını götürüm. Soğandı, sarımsaqdı, bibardı. Kökündə bir acı. Bu mənim yazılarımda belədir. Bir dənə kök varsa, bu uşaq şeiridir. Mən bunu Bəzən belə deyirlər ki, uşaq daşıb nə qanır, nə istəsən yaza bilərsən, amma belə deyil, belə deyil. Uşaqların özünün gözəl mövzuları var, gözəl hissləri var, duyğuları var. O formada da onları aldatmaq olmaz. Necə ki, biz böyükləri aldada bilmirik. Bəzən hətta böyükləri aldatmaq olur, amma uşaqları aldatmaq çox çətin olur. Bir söz de, şeir yazın deyirsiniz, incit, döz de. Şeir yazın. Belə bir misranız var, səhv etmirəmsə. Var, bir misran var. Mütləq mi incitmək lazımdır sizi şeir yazmaq üçün? Ümumiyyətlə, şeir yox, yaradıcılıq tamam başqa
aləmdir. Təkcə bunu şeir yazma, nəsə musiqi bəstələmək də deyil, təkcə heykəltaraşlıq da deyil, rəssamlıq. Ümumiyyətlə, yaradıcılıq böyük məfhumdur və yaradandan gəlir, yaradan, tanrıdan gələn bir imkandır. Qətrələrdir, elə bir damlalardır insanlara verilir ki, sən mənim qətrəmdən ulu yaradan verib ki, bu istifadə elə. Məsələn, bəzən gedirsən bir muzeyə, bir şəkil görürsən, deyirsən, nə gözəl şəkildir. Şəkildir o. O tanrının yaratdığı gözəllik deyir o. O gözəllik, o gül şəklidirsə, gül daha gözəldir. O tanrı yaradıb onu, həmin gözəlliyi yaradıb. Yaradıcı insanların fərqi odur ki, yəni o gülləri çəməndə hamı görür. Ancaq yaradıcı insan onda tamam başqa formada görür onu. Rəssam onu rəsm gözü ilə baxır, görür. Şair onu sözlə necə göstərmək istəyir. O cür görür. Yəni bu görmələri götürür, biri kətana köçürdür, biri sözə köçürür, biri musiqiyə çevirir. Bu alətlərin hər birindən bir səs çıxır. Görürsün, bu ahəngi tapmaq, o artıq Nəcməddin müəllimin işidir, yaxud kimisə işidir. Buradakı musiqiçilərin işidir. O ahəngi tutur və həmin o ahəngdə o gedə bilir, o xətt üzrə, o gedə bilir və gözəl musiqi yaranır. Şeir də elə belə. Yəni, sözləri biz sözlərlə işləyirik. Sözdən gözəlliyə sözlə müdaxilə edirik. Yəni, sözlə onu təqdim edirik. Və bu mənada yaradıcı insanın əhvalı tamam başqa əhvaldır. O olanı çoxlarının görmədiyin meydana qoyur. Ürəyini açır. Bəzən şairlər kimi ürəyi açıq adamlar bəlkə də heç yerdə yoxdur. Ona görə ki, onlar nəinki ürəyində olanları deyir, hətta yazdır, verir ki, apar oxu. Götür, apar, oxu. Yəni, bundan böyük xoşbəxtlik də yoxdur. Çünki ürəyində heç nə qalmır. Bəs özü bundan nə qazanır şair? Özünün qazandığı. Özünün qazandığı, bilirsiniz, nə isə onda belə çıxır ki, Tanrı özünə qazanır, bu boyda dünyanı yaradıb, bu qədər gözəlliklər yaradıb, belə nemətlər qoyub ortaya, pəs Tanrı özünə qazanır. Mən qazanc başqa mənada, mənəvi qazancdır. Böyük bir mənəvi qazanc götürürük biz. Adi bir sözümüzə diqqətlə qulaq asanı görəndə, bu bizə bəs edir. Bu artıq böyük bir nədirsə, adi bir şeir haqqında, kiçik bir şeir haqqında bir mülahizə eşidəndə, bir diqqət görəndə, balaca bir diqqət görəndə bu, yəni yazar adamı sakitləşdirir, ovundurur, bilir ki, zəhməti hədər yedməyib. Ümumən, yazarlar dünyaya təsir eləmək istəyirlər, nələrsə düzəldmək istəyirlər, nəyəsə istiqamət vermək istəyirlər, nəyəsə görür, başqa formada gücü çatmır, neynəsin sözü ilə onu yönəldir ki, bu sözlə, ay insan, bu sözlə bu yolla ged, bu cür ged. Bu mənada yazarlar da, mən elə bilirəm ki, mən öz qüvvəm çatdığı dərəcədə missiyamı yerinə yetirir. Əslində bu missiyanın özü də ağır bir missiyadır. Əlbəttə ağırdır, əlbəttə ağırdır. Çünki onda sən başqalarının da dərdin öz ürəyivə yığmalısan. Bəli. Dünyanın dərdin götürməlisən. Bu baxımdan şair ömrü, Ələmzər xanım, yaradıcı insan ömrü necə keçir sizdə? Mən bayaqları o suala cavab verdim. Bəli. Mən ümumiyyətlə ya şair ömrü, ya yaradıcı insan ömrü yaşamıram. Mən həmin şeiri yazdığım anda, həmin o bir əsərin üstündəki beynimdə, ürəyimdə, qəlbimdə mən onu işləyirəm. Həmin anda mən o hissləri keçirdirəm, o duyğular məndə olur və mən onu tamamilə özümdə hazırlayıram və dərhal da qutarıram. Dərhal da hər şey qutardı. Bəzən deyirlər ki, mən bir şair ömrü yaşadım. Mən fikirləşirəm ki, bəlkə də mən şair ömrü və yaxud da hər hansı bir yaradıcı ömrü çox az yaşamışam. Yəni, nə qədər mənim yazılarım var, o qədər həmin anlarda yaşamışam. O anlardan sonra mən adi bir aləmzərəm. Amma həmin anlarımda ola bilər ki, mən yenə sizinlə danışıram. Mən bugün bu verilişdəyəm. Amma mən bu dəqiqə qəlbimdə nəsə var. Mən nəsə burada gedir. Bəli. Yəni, o anları mən götürürəm. Hiss olunur o da sizdə, Ələmcə xanım, verilişdən öncə də söylədim ki, nəsə düşünürsünüz daima, nəsə fikirlisiniz. Yəni ki, elə bax, bu da sizin yaradıcı həyatınızdan, yaradıcılığınızdan, şairliyinizdən irəli gələn bir şeydir. Olar, mən onu hiss eləmirəm ki, kimsə məni duyur. Bəli. Kimsə məni
başa düşər. Amma mən bunu özümdə hiss eləmirəm. Aydındır. Biz davam edəcəyik inşallah. Elə verişimizin başlanışında söylədik ki, poeziyadan və musiqidən ibarət çox gözəl bir çələng bugün təqdim edəcəyik bizim tamaşaçılarımıza, bizim dinləyicilərimizə. İstəyirik növbəti bir ifaya yer ayılaq, olarmı? Aytən xanımı eşitmək istəyirik. Buyurun.
Onu sözlə ifadə etmək heç mümkün deyil. Elə ona görə musiqidir də. Musiqi ona görədir ki, onun sözü yoxdur. Elə musiqidir, bu özü ən gözəl sözdür. Doğrudur. Ən gözəl dildir, ən gözəl danışıqdır, ən gözəl də çatdırma vasitəsidir. Tamamilə doğrudur. Bundan sonra sizdən bir şey rica edəcəyik biz. Olar mı, Aləmzər xan? Olar. Könlümə sevgi qatıram, eşq duyğusu oyadıram. Gedib qayıdıram, toxunmuram ruhuna mən. Köz atəşdən od qoparır, ürəyin fəryat qoparır. Ağzından yellər aparır, çatamıram ahına mən. Biz həm yoxuq, həm də varıq, kimsəyə eyib olmarıq. Ölüb itib qeyb olmarıq, daha nə sən, daha nə mən. Döyüşmədim, vuruşmadım, bu da belə yarışmadı. Dinimə din qarışmadı, dönənmərəm kahinə mən. Sözdən iraq, gözdən iraq, həddi qıraq, səddi qıraq, ikinci bir dünya quraq, bəhanə sən, bəhanə mən. Yalan olsun Adəm, Həvva, yaşasın torpaq, su, hava. Diriltməyək günah, savab, nə təzə sən, nə köhnə mən. Nə gözəl, minnətdarıq. Bir kitabınızı hal-hazırda baxım, mən əlimdə tutmuşam. Həqiqət axtarıram adlanır, Necmədin müəllim. Maraqlıdır, axtardığınızı tapa bildinizmi? Ümumiyyətlə, harada axtarırdınız bu həqiqəti? Özünüzdə mi axtarırdınız, özgələrdə mi axtarırdınız? Mənim axtardığım həqiqətlər hər bir elə o kitabın səhifələrində də əslində. Yəni, o xırda mənim həqiqətlərimdir. Böyük həqiqətə cəmlənir bu yol gedir. Həqiqət deyəndə insandan haqqa doğru düz istiqamətdən söhbət gedir. İnsan, böyük bir mənada, böyük hərflərlə yazılmış insan sözü, bir də haqq, ulu tanrı. Ona doğru düz bir xətt var. Bu xətt həqiqət yoludur. Çox insanlar cəhd eləsələr də bu yolu yəqin ki, gedə bilmirlər. Bunun yolu gedmək asan söhbətdir bu həqiqət yolunu. Yəni, bu tapmaq çox çətindir. Tapmaq üçün müdrik olmaq lazımdır, aqil olmaq lazımdır. Aqillər də, müdriklər də tapa bilmir bu həqiqət yolunu. Yəni, bu həqiqət yolunun axtarışındadır. Əslində, insanlar bu həqiqət yolunun axtarışındadır, böyük axtarışdadır. Biri elə öz, hər kəsin özünə uyğun həqiqəti var. Hərənin öz həqiqəti var. Demək ki, doğrunun doğru həqiqəti var, oğrunun oğru həqiqəti. Bu həqiqətlər həmişə hər kəs özünü haqlı hesab edir. Hər kəs özünü haqlı hesab edir. Ümumiyyətlə, bağışlayın. Buyurun, buyurun. Bəlkə də heç həqiqət axtarışında döyülük biz. Bəlkə ona görə ki, Nəcmədin müəllim deyir, hamı həqiqət axtarışındadır. Əgər bütün dünya həqiqətin axtarışına çıxmış olsaydı, əlbəttə tapardıq. Adətən biz həqiqət axtarışında deyilik. Biz öz yolumuzdayıq. Hər bir kimsənin özünün öz yolu var, özünün öz fikri var, özünün öz düşüncəsi var. Axtarmalı deyilik biz bu həqiqəti yoxsa? Əlbəttə biz axtarmalıyıq. Ancaq axtarmırıq axı. Yəni biz bu yola heç çıxmırıq. Biz öz yazılarımızda bunu göstəririk. Yəni bacarırıqsa, yəni öz həqiqətimizi bəzən ola bilər ki, düzgün olmayan yoldur o. Sırmaq istəyirik bəzən. Başqalarına sırmaq istəyirik. Lakin hər halda biz özümüz üçün həqiqət hesab
hesab eləyib onu bu yolla gedirik və yazdıqlarımızda da yenə də deyirəm yaradıcı insanlar biraz Allah'a yaxın adamlar olur. Onlar Allah'ın yolunu getmək istəyirlər, deyilənə istiqamətlənmək istəyirlər. Bayaqlarım mən dedim ki, yaradıcı insanın ürəyində heç nə qalmır. Heç nə qalmırsa demək kin qalmır orada, küdurət qalmır, nifrətə yer yoxdur, məhəbbətə, sevgiyə yer var. Bu mənada demək insan Allah'a doğru əgər gedirsə, yəni yaradıcı insanlar insanlığa Allah'a meylli insanlardır və onlar çalışırlar ki, həqiqət yolun getsinlər, yəni Tanrıya doğru yol getsinlər. Ha, nə mənada, nə qədər qani olurlar, buna bilmirəm. Baya, mən yaradıcılıqdan danışırdım. Biz məktəbdə işləyirəm, mən müəlliməm və məktəbin həyətində bir 15 il bundan qabaq bir büst qoydururduq, bir nəfərin büstünü qoydururduq. Çox əziyyətlə bu başa gəldim mənə ki, mən onu ora qoydurum, yəni ki, yorulmuşdum elə bir işin ağırlığından yorulmuşdum. Əysə, bu büstün açılışı oldu. Hamısı gəldi, getdi, tədbir yola verildi və mən bir gün dedim ki, bu qədər iş görmüşəm, gedim bir baxım görüm, neynəmişəm axı mən. Getdim, baxdım və dondum qaldım qarşısında. Yəni, yaradıcı insandan söhbət gedir. Daşa elə bir insanı həkk eləmişdi ki, həmin insan. Mən dondum doğrudan da. Belə bir sətirlər orada, mən bir iki, üç sətir deyəcəm indi şey, demək burada. Dayanmışam qarşısında seyr edirəm bir heykəli, aman Allah, ürəyi var, görən onun varmı dili, baxışları necə istəyir, necə yumuşaq, necə həlim, heyrətdəyəm, çaş qalmışam, saçlarımı yolur əlim. Bu bəyə, bu gözlərə işıq nuru kim verib, kim, mümkün müdür, ya Rəbdaşa həkk yoluna ağıl bilim? Yəni bunu bir insan həkk eləmişdi ora, bir yaradıcı insan. Yəni, mən bayaq şeirdən danışıram, sözdən danışıram, heykəltaraşlar var axı, musiqi yazan da var axı, rəssam da var axı. Həmin heykəltaraş mənim gözlərində birisi hara qalxdı. Yəni, gedirdim onu ilə görüşürdüm, münasibət saxlayırdım. Münasibətlərimiz vardı, o heykəlin qoyulmasına mənə kömək eləmişdi. Lakin o mənim gözümdə balaca bir adam idi, yəni elə bir adam idi ki, nəysə. Ancaq mən o daşa baxandan sonra, yəni yaradılan heykələ baxandan sonra onun böyüklüyün başa düşdüm. Mən başa düşdüm ki, bəli, o da Allah yolundadır. Ona görə ki, əgər Allah yolunda deyirsə, o gözə o işıq nur verə bilməzdi. O ağıl verə bilməzdi insanın sifətinə, yəni o daşın sifətinə. Bu mənada, bilirsiniz, şairləri və bəstəkarı da, heykəltaraşı da insandır. Material insandır, yəni insanla işləyir və insanlara da gördüklərin verir, demək, əks elətdirir. İnsanlar var dünyamızda, rəngləri ağ, sarı, qara. İnsan var ki, rəngi ağdır, qəlbi isə tamam qara. Qara rəngli insan var ki, dühasından şəfəq düşür şua yetməz ulduzlara. İnsan var ki, məsləki pul, amalı pul, canı puldur. İnsan var ki, ürək geniş, özü isə qara quldur. İnsan var ki, duhası ilə səyyarələr arasından süzür, keçir. İnsan var ki, bu dünyaya öz qarının durbini ilə baxıb köçür. İnsan var ki, o memardır, bina tikir, şəhər qurur. İnsan var ki, zülümkardır, dağıdır, yıxır, uçurur. İnsan var ki, o bağbandır, həyat verir fidanlara. İnsan var ki, düşünmədən mala çəkir gülzarlara. İnsan var ki, o rəhbərdir, el işinə səfərbərdir. İnsan var ki, rəhbərsə də kömək yox bir kimsəyə. İnsan var ki, insan var ki, insan var ki, o insandır, əsl insan, əsl insan. Yaradıcı adamlar əsl insan axtarışındadır. O axtarışda kömək də eləyirlər onlara. Bəzən biz veririk, istiqamət göstərir, yazanlar bu istiqamət verir, yol göstərir ki, bu yolla get, onda sən əsl insan olacaqsın. Əslində siz bir çox şeirlərinizdə və poeziyanızda insanın mənəvi keyfiyyətlərini daha çox önə çəkmişsiniz. Bayaq dedim, müəllim amma. Bəli, daha çox da mənfi keyfiyyətlərini, belə deyək də, qara yaxanlar, boş boğazlar, yalancılar, bəlkə də haradasınız. Ona görə ki, onları görmək istəmirəm. Yəni, görmək istəmədi. Bir növ tənqid etmişsiniz onları. Ümumiyyətlə, insanların, Aləmcər xanım, sizin fikrinizdə mənim üçün maraqlıdır. Bax, bu mənfi keyfiyyətlərdən yaxa qurtarması üçün, daha da təkmilləşməsi üçün nə lazımdır? Elə şeylər nə Aləmcərlikdir, nə biz xanımlıqdır, yaxa qurtarmaq üçün. Əgər bu dünyada yaxşılıqlar varsa, əgər bu dünyada xeyir varsa, şər varsa, bu ilə belə hamısı olmalıdır. Bu, həm xeyir olmalıdır. Təbiidir. Əgər yoxsa, bunu mən demirəm elə hamı deyil. Əgər o şər yoxsa, mən nə bilim xeyir hansı? Ən az onların sayının azalması üçün. Onların sayının azalması üçün də mən belə başa düşürəm ki, bəlkə də o biz deyirik də, indi mən özümü deməyəcəm ki, mən pis adamam.
Bəlkə də kimdirsə, deyirik, bu pis adamdır. Bəlkə də onun özü də cəhd eləyər ki, o pisliyindən əl çəksin. Lakin onun elə xəmri belə yorulubdur. Mən özümüzü demirəm, Azərbaycan xalqımızı demirəm. Mən mənfur erməniləri deyirəm. Bəyək deyir ki, ürəyimizdə kin yoxdur, küdürət yoxdur. Valla, ürəyimdə o qədər böyük kin var, o qədər belə nifrət var ki, o ermənilərə qarşı. Heç o nifrətin, o kinin, o düşmənçiliyi heç kim mənim ürəyimdən qopara bilməz. Heç nə ilə ala bilməz. İndən belə ermənilər kim olursa olsun. Yəni, bizim ürəyimizdə əslində, bu hər birimizin ürəyində olmalıdır. Var. Yəni, o yaxşılıqlarla, o xeyirxahlıqlarla beləsi də var. Və bu olmalıdır. Əlbəttə arzuluyuruq. Biz nə? Biz arzuluyuruq. Nəcmədin qardaşım da arzuluyur. Çox arzuluyur. Amma mən elə başa düşürəm ki, mən öz həyatımdan, öz təcrübəmdən deyirəm ki, mən gecə gündüz oturub belə fikirləşmirəm ki, görəm bu cəmat nə vaxt ağlanacaq və yaxud da mən nə vaxt gedirəm düz yola və yaxud da başqa tərəfə. Yəni, hər kəs sadəcə belə qəbul edirsiniz, həyatını bu belə yaşayır. Bəli. Amma mən görsəm ki, mənim oğlum, mənim qızım hardasa bir məni qani eləməyəcək. Həqiqətən də bütün bizim cəmiyyətimizi qani eləməyəcək bir səhv işi varsa, mən onu dərhal deyirəm. Və yaxud da ma kimsə desə ki, sən bu addımı səhv attın, sən bu sözü yerində demədin, mən dərhal onun barəsində düşünürəm. Düşünürəm, yəni, tənqiddən bir nəticə çıxartmaq da bu. Nəticə çıxartıram. Və nəticə çıxartmağın özdə mailə gəlir ki, insanda olan yaxşı bir keyfiyyət olmalıdır. Əslində, tənqiddən nəticə çıxartmaq çox gözəl bir şeydir, amma çox adam da əslində tənqidi sevmir. Tənqidi sevmir, bəli. Məsələn, mən bayaq dedim ki, mən müəlliməm. Bəli. Əgər mənim dərs dediyim uşaqlara böyük sevgim olmasa, onu niyə tənqid eləməliyəm axı? Yəni, bunu uşaq da başa düşməlidir, böyük də başa düşməlidir. Yəni ki, əgər mən naqis cəhətləri deyirəm, onda mən naqis cəhətləri gözümü yumub geçsəm, mən öz sevgimi mi göstərirəm o uşaqlara və yaxud adamlara? Əgər bir kimin nöqsanını göstərirəmsə, o nöqsandan daşındırıramsa, o gələcəkdə bir başına bir bəla gəlməkdən onu uzaqlaşdırıramsa, bu mənim günahımdır ki, mən onu biraz acı deyirəm, biraz tənqidlə deyirəm, biraz satirik deyirəm, ya ələ salıb deyirəm, yumorla deyirəm. Yəni, bunlar hamısı, bilirsiniz, başqa bir əhvaldır, başqa bir mövzudur. Bu artıq müəllimlik mövzudur. Əslində siz də hardasa bu tənqidə bir qədər yaradıcı yanaşmışsınız. Poeziyanızla tənqid edirsiniz onları. Mən əslində bayağı dedim. Mən öyrənirəm də, hətta uşaqlardan öyrənirəm. Öyrənirəm ki, bu uşağa hansı formada yanaşmaq olar və yaxud olur ki, uşaqlar özü bizi tərbiyə edir. Bir uşaq istədi məndən halallıq. Dedi, toxunmuşam qəlbinə bəlkə. Demə, şərt deyilmiş qoca, cavanlıq, ağla, kamala özünü dərkə. Heyrətdən önündə dondum, dayandım, sordum, halal edim, deneyi bala. Özüm, öz yaşımdan indi utandım, qalmışdım həyatda, nə qədər dala. Köksümə çarpazı çəksə də dağlar, çoxu düşünməyib, zərrə bu vaxtda yerliyib, əlini deyib ki, nə var, bütöv bir ömür var hələ qabağda. Nadanıq, vallaha, qardaşım, inan, günləri boş hədər ötürürük biz. Vücuddan canımız köç edən zaman çatmaz bircə kəsə anla elimiz. Bir uşaq istədi məndən halallıq. Qandırdı, qandırdı. Bu işdə gərək tələsim. Düşündüm, etmişəm neçə yamanlıq. Heyrətdən kəsildi nitqim nəfəsim. Görürsünüz, yəni mən uşağın tərbiyəsini də götürürəm. Təbii, öyrənmək yəni, heç zaman geç deyil. Sözsüz ki, uşaq, yəni bu, biz əgər tənqid ediriksə, düzəlmək üçün edirik bu tənqidi. Mən də bu millətin oğuləm və bu milləti çox istəyirəm, lab çox istəyirəm. Azərbaycanlıları mənə qədər istəyən yoxdur. Mən bunu deyirəm. Bəli. Elə hər bir kimsə deyil. Bəli. Yəni, ancaq ki, qüsurlarımızı deməsi, bu yəqin ki, düz olmaz. Bəli. Fələk və mən, görürəm, sizin bir kitabınız var, Aləmzər xanım. Fələklə əlbir olmaq istəmişsiniz. Nə edəcəkdiniz? Maraqlıdır mənə, əlbir olsaydınız. Fələklə əlbir olmaq istəyi sadəcə bir arzudur. Bəli. Amma fələklə əlbir olmaq hər adamın işi deyil. Fələklə əlbir olmaq hər bir kişinin işi deyil ki, fələklə əlbir olsun. Mən sadəcə arzulamışam. Mailə gəlibdir ki, əgər mən fələklə əlbir olaramsa, mən bütün bu yerin, bu göyün, bu insanların, bu dünyanın əgər əlbir ola bilərdimsə, nə ki dərdi var, qəmi var, hamısını yox eləyərdim. Bütün dünyanın xoşbəxtliklərini o fələkdən çıxardardım.
qopardardım. Və orada mən yazmışam sadəcə olaydım. Olaydım. Amma ola bilmirəm. Amma fələyə sirlərimi verirəm. Bu dünyanın insanlarına o qədər sözlər demişəm, danışmışam, hamısı faş olub gedib. Ancaq mənim fələyə dediklərim, fələklə danışdıqlarım, fələyə verdiyim sirlərimi heç vaxt aşmayıbdır. Heç vaxt onu aşmadı. Və mənə elə gəlir ki, fələk mənim sirrimi o vaxtı açacaqdır, o vaxt danışacaqdır, o vaxt deyəcəkdir ki, sadəcə mənim ömrümə nöqtə qoyulanda mən görüşəcəm. Elə bilirəm ki, bu hər bir insanın həyatında var və o vaxtı fələk onda bilinəcəkdir. Bilinəcək ki, mənim nəsrim var idi, nəyim var idi, nəyim yox idi. Sadəcə bu məndən ötürü bir arzudur, bir istəkdir və yazanların da hamısının özünün özünə məxsus arzuları olur. Maraqlı arzudur. O arzunun da biri məndə fələyə çatmaq, görmək. Yəni, mən fələklə olanda mənim bütün ruhum, qəlbim tamamilə azad olur. Düz burada yazmışam ki, ruhum canımda çərləsin. Mən istəmərəm mənim ruhum canımda çərləsin. Mən istəyərəm mənim ruhum quş olsun. Mən istəyərəm ruhum azad olsun. Yəni, bütün o içimdəkilər azad olsun. Amma biz azad deyilik. Heç azad deyilik. Azad təkcə uşaqlardır. O da müəyyən yaşa qədər. Bir dəfə də onu demişəm. Yəni, uşaqların ruhu 6-7 yaşına qədər adətən, o biraz ağıllı uşaqların ruhu 4-5 yaşına qədər azad olur. Amma mənim fikrimcə 6-7 yaşına qədər uşaqlar tam sərbəstdirlər, tam azaddırlar. Nə istəyirlər deyirlər, nə istəyirlər istəyirlər, nəyi görmək istəyirlər, o görmək istədiyini danışırlar, deyirlər. Onların ruhu azaddır. Bir gözəl şairimiz var, Eldar İskəndərzadə. O da Mabelə dedi ki, dedi, uşaqların ruhu azad deyil. Uşaqlar başda nəyə ruhdular. Başda nəyə ruhdur. Onun dediyi də gözəldir. Bəli. Onun dediyi də... Maraqlı da Ələmzər xanım fələklə əlbir olmaq arzusu olub. Sizin belə maraqlı, fərqli arzularınız olmayıb? Fələklə əlbir olmaq istəməmsiniz və yaxud nə arzulayardınız? Təxminən eyni arzıdır insanları, bayaq dedi ki, səmimi görmək. Ən çox xoşladığım mən insanlarda səmimiyyətdir. Səmimiyyəti xoşlayıram. Yəni, biləsən ki, bu adam deyir və bu olacaq. Yəni, bu xüsusiyyətləri mən insanlarda aşılamaq istəyirəm və onları görmək istəyirəm. Məncə, bu ən böyük arzudur. Hamı bir-birinə qarşı səmimi olsa, hamını görmək olsa, hamını tanımaq olsa, demək, onda insan ən böyük xoşbəxt adam. Vaat filankəsin rəyindən nə keçirsə, onu deyir. Əslində, həm münasibətdə, həm ünsiyyət, həmçinin poeziyada da mütləq səmimiyyət olmalıdır. Biz istəyirik könlümüzə, duyğumuza bir muğam qataq, musiqimizi dinləyək. Buyurun, Aytan xanım, dinləyək sizə. Thank you.
Müşfiqin sözlərinə mahnı oxundu. Mən də Müşfiq diyarından, Müşfiqin yerlisiyəm. Daha doğrusu, yəni fəxr eləyirəm ki, mən Müşfiq yerlisiyəm. Və Müşfiqə aid bu Bakıdan bir 70 kilometr məsafədə dağlara tərəf yol ayrılır. Xızıya gedir o yol. O Xızı yolunun kənarında Müşfiqin doğulduğu Sayaqlar kəndi var. Son vaxtlar ölkəmizin hər yerində abadlıq işləri görülür, gözəl işlər görülür. O cümlədən həmin o Müşfiq obasında da gözəl icra o demək işlər görülüb. Bu işlərdən yəni oranın xüsusi tərtibatı verilib. Muzey yaradılıb orada. Bəli. Bir də dağda bir tar var. Böyük bir tar modeli düzəldiblər. Yəqin ki Müşfiqin tara münasibətinə Bəli. Görə. Orada adam elə gəlir ki, məsələn, mən oradan keçəndə mən başqa cür baxıram o tara. O tar mənim üçün başqa tardır. Müşfiqin dediyi tardır. Müşfiqin dilindən hansı tarı ki deyib o tardır. Bu mənada mən o tara bir şeir yazmışam. Elə ki, dağ, elə fikirləşdən ki, o tarı orada dağ çalır. Başqa dağın sinəsindədir axı, dağın döşündədir tar. O şeiri oxuyum. Sinəsinə basıb tarı, burada onu bir dağ çalır. Dinləyir Müşfiq diyarı o müqəddəs ocaq çalır. O atəş var səs sadada, inləyir dağ, daş, qaya da, ötənləri salır ya da verir bir-bir soraq, çalır. Bir talidən eyləyir bəs, eləsi ki tərs gəlib nəs, varlığında donur nəfəs, təpir dil dodaq, çalır. Bax bu sehrə uyub aləm, sarı simə köklənib qəm, zilə qalxır, eyləyir bəm, duyur artır maraq, çalır köksü altda şair dağı, sonsuz kədər, niskil, yangı, pıçıltıyla deyir ağı, görür bir cüt qovaq, çalır sinəsinə basıb tarı, burada onu bir dağ çalır, dinləyir Müşfiq diyarı, o müqəddəs ocaq, çalır. Nə gözəl, tam yerinə, məqamına düşən bir şeydir. Həcmədə mənim, çox sağ olun. İstəsən bu canımı al sənə qurban dediz. Amma biz məhəbbətlə davam etdirək, can falan almaq istəmirik. Sevgi dolu şeirləriniz var biz bilirik hər ikinizdə. Aləmcər xan, bir zamanlar sevgi dualarınız qəbul olunmurdu. Sonu bilmirəm necə oldu, qəbul olundu mu ya yox. Ümumiyyətlə, sevginin duaya bir ehtiyacı var mı sizcə? Ümumiyyətlə, sevgi duaları var, nifrət duaları var. Mən daim sevgi duaları eləyirəm və sevgi dualarım həmişə eləyirəm. Ona görə deyirəm ki, qəbul olunmur. Mən istəyirəm ki, o qəbul olunmadıqca mən dua eləyəcəm. O qəbul olunmadıqca mən dua eləyəcəm. Və qoy Tanrı bu duaları həmişə mənim dilimdə cari eləsin, onu məndən xilas eləməsin. Əgər mənim sevgi dualarım qəbul olunsa, dərhal mən dayanaram. Daha o duanı eləməyəcəm. Çünki Bəli. Artıq qəbul olundu duam. Bəli. Qəbul olunmadığına görə daim eləyəcəm. Böyle sizin dilinizdə daim olsun o sevgi duaları, Aləmcər xanım. Olsun. Eşidək mi? Eşidək. Oxuyaq. Buyurun. De, niyə başladı bu dəli oyun? Gündüzüm qaranlıq, görünmür boyun. Xəbərin varmı ki, abəx deyəyin, sevgi dualarım qəbul olunmur. Açılan güllərin yoxdur qoxusu, dilimin ucunda dönür axısı, ürəyim hövl edib yırtıza yaxasın, sevgi dualarım qəbul olunmur. Hər tərəfdən kəsilibdir əlacım, bəs kimə yalvarım, kimə dil açım, yüz cür çiçəkliyim, yüz cür gül açım, sevgi dualarım qəbul olunmur. Heç bilmirəm günahım nə, suçum nə, eşq Allahı məni almır vecinə, yoxsa elə sınıyır o gücünü, sevgi dualarım qəbul olunmur. Qoy hamının sevgi duası qəbul olsun, mənimki də olsun, ancaq mənim sevgi dualarım heç vaxt kəsilməsin, üzülməsin. Amin. Sevginin sözə necə, Necmədim, ehtiyacı var mı? Söz mütləqdir mi sevgidə, məhəbbət? Yox, sevgi adətən
deyirlər ki, adi bir baxışdan sevgini duymaq olur. Adi bir hərəkətdən, adi bir duruşdan sevgini hiss eləmək mümkündür. Məsələn, belə bir şeir. Gözəl söylə məqsədinlə, ağlım başdan alacaqsan, bu surətlə qoca vaxtda ürəyimdə qalacaqsan, məndən gen dur, uzaqda gəz, çaş qalarsan üzün gülməz, tabım hanı dözüm dərdə, bitim tək sən olan yerdə, qoy söyləyim bir də, bir də, özünü oda salacaqsan, məndən gen dur, uzaqda gəz, çaş qalarsan üzün gülməz, bir mənə bax, özünə bax, quru budaq, tər göy yarpaq, yetişəcək inan bir çax, xəyallara dalacaqsan, məndən gen dur, uzaqda gəz, çaş qalarsan, üzüm gülməz. Sevgi bəyəm, yaşa baxır ki, necə düşürsün? Baxır, yaşa baxır. Bəzən deyirlər ki... Hansı yaşda sevgi daha güclü olur? Yazanlar... Buyurun, etkinizi tamamlayın. Demək, bəzən deyirlər ki, yazarlar adətən yaşlananda başlayırlar sevgi şeirləri yazmağa. Niyə belədir? Mən bunun cavabını bilirəm. Ona görə bilirəm ki, cavanlıqda sevməklə məşğul olursam, qocalanda bunları yada salırsan. Xatirələr artıq oyanır. Yazmağa. Yəni, bu cürdür. Yəni, sevgiyə münasibət hər adamda bir cürdür. Hər adamda fərqlidir. Qoy onda bir şeydə oxuyum. Bəzən də deyirlər ki, yaşdaşanda adətən yaradıcı adamlar belə hesab edirlər ki, o özünün başına nə gəlirsə onu yazır. Ürəyindən özünü yazır. Özünü yəni. Yazır. Mən orada bayaqları bir kitabım haqqında söhbət elədiniz. Ürəklərin sifarişi sözümdə. Bəli. Bəzən soruşurlar ki, necə yəni sifarişlə də şeir yazmaq olar mı? Olar. Ürəyin sifarişi ilə. Olar. Necə olur? Əvvəla birinci əl adamın özünün öz ürəyi sifariş verir. Mənim öz ürəyim sifariş verir ki, mən bu şeiri yazım. Və yaxud bir də şeirin mənbəyi olur. O da sifariş verir. Hərəkəti ilə, sözü ilə, bir xoş kəlməsi ilə sifariş verir bu şeiri yazılsın. Bir də var ki, kimlərsə sifariş verir. Adətən sevgi şeirlərində çox şübhələnirlər. Soruşurlar ki, bu hardan yazılıb? Bunun mənbəyi kimdir? Və mən onda deyirəm onlara, siz özünüz sifariş verin. Sən öz qəlbinin ən incə duyğusunu mənə de, mən onu şeirə sənin üçün çevirim. Mən onu şeir. Çünki biz həmin halı yaşaya bilirik. Başqaların yaşaya bilirik. Başqaların əhvalını yaşaya bilirik. Heç bura mətləbə dəxil olmayan bir şeir deyim. Vağzalı şeir deyəcəm. Yəni orada bir gəlinin yaşadığı bir əhval. Vağzalı çalınır, nazlı bir gəlin öz ata evinə vida deyirdi. Gizləyib hamıdan ala gözlərin tək öz ürəyini o dinləyirdi. Qüssəmi, sevincmi, nə idi bu his? Dönüb göz yaşını axdı üzünə, gedir asta-asta səssiz, səmirsiz. Belə bil ayağı baxmır sözünə. Nədir bu cazibə ata evində? Sanki deyir, dayan, hara gedirsən? Atdımın saxlayıb o ləngiyəndə qızlar pıçıldayır, dey, nə edirsən? Karvana düzülür toy maşqınları, vağzalı səsləyir, durma, tez, tələs, sevinc içindədir bəy adamları. Gəlinin halını duymayır heç kəs. Vağzalı çatdırır onu mənzilə, ayağı altında kəsilir qurban, oğul atasıza gələrək dilə deyir, əziz qızım, yaşa firavan. Eşitmir, eşitmir, bircə kəlmə də. Sanki vağzalı var, vağzalıdır indi həmdəmi, indi sevinc gölü var ürəyində, bilmir ki, arada itirmiş qəmi. Vağzalı tapışırır onu yarına, deyir, xoşbəxt yaşa, ay gözəl balam, düşünür qovuşub arzularına, səssiz ər evinə söyləyir salam. Bu, bir qızın, gəlinin əhvalıdır. Əslində, bugün bəlkə də bizi izləyən və gəlin köçməyə hazırlaşan bütün xanımlarımız üçün, bütün subay qızlarımız üçün belə deyək də, həsr olunda sizin bu şeiriniz. Ümumiyyətlə, əgər Nəzmədin qardaşım deyir, sifarişlə yazılır, əgər kiminsə ürəyində, qəlbində o sifarişə yer yoxdursa, o yazılmayacaqdır. Yəni, nə qədər ki, bu şeirlər yazılır, var onun qırıntıları ürəkdə. İstəyir sevgidən yazılır. Bunlar bahanələrdirlər. Bunlar hamısı bahanədir ki, özündən uzaqlaşdırmadır. Nəzmətdin müəllimin vağzalı əhvalı da?
Yox, əslində yox, bu mən bayaqki sözünüzə görə dedim. Yəni adətən yazanlar bunu uzaqlaşdırır. Mən də öyləm. Mən bu sevgini özümə. Əslində hardasa özündən bir parça var mütləq özündən şəkildə. Sözsüz ümumiyyətlə elə mailə gəlir ki, mən özümü danışıram. Mən nə yazıramsa ancaq özümdən yazıram. Ümumiyyətlə qadınlar daha çox özünə yazırlar. Bu belə bir fikir var. Bayaq dedim, uşaqlar üçün. Uşaqlar üçün mütləq uşaqlaşırsan, mütləq gedib o uşağın həddinə çatırsan və yaxud da o uşaqlaşanda da sən onu tapsan, amma uşaqdan götürüb yazırsan. Amma böyüklər üçün də mütləq sənin özün olmalısan, mütləq sən olmalısan və əgər sən orada yoxsansa, o şehir də orada yoxdur. Amma indi biraz da uşaqlardan danışam ki, yəni uşaqlar nə tər özünü çağırır. Mən hekayələrim var, uşaq deyir ki, balaca uşaqdır, biri heç danışmır, biri danışır. Bunlar əl telefonuyla danışırlar. Hələ bu uşaqlar bilmir ki, telefon var, ələ götürüb belə danışırlar. Uşaqlar belə danışırlar, bax, əllərini tutur qulağına, belə danışırlar, nəsə danışır, danışır. İndi böyük qardaş bilir ki, balaca qardaş danışa bilmir. Öz əlini tutur balaca qardaşının qulağına, deyir danış, o da ana, nənə belə eləyir. Bunun əli yorulur, birdən belir. Qaqaş, sən get öz əl telefonuyla danış. Mən telefonumu cibimə qoydum. Yəni, bax, burada mən bunu adətən görürəm. Bəzən də buradan balaca bir şey gördüm. Nəyə gördüm? Mən gördüm ki, mənim balaca nəvəm əlini belə qulağına qoydu. O danışa bilmir axı. Bunu belə elədi. Bütün dalını mən quraşdırdım. Çünki əl telefonu deyir yaxı, əl telefonumla danışdım, cib telefonumla danışdım. Bunları bu böyük bildi, mən bunları düzdüm, qoşdum, yazdım. Yəni, burada mənim özümdə nəsə var. Bunu mən götürdüm, bunu mən yazdım. Yəni, o sevgi də, nifrət də hər halda olmalıdır içində, səndən gəlməlidir, özündən çıxmalıdır. Bəli, sevgidən söz, buyurun. Hər halda bunu deməliyik ki, yazarlar başqalarının əhvalını yaşaya bilirlər. Və yaşamasalar heç yazar da olmazlar. Yaşamasalar, yaşaya bilməsələr. Mənə bir sifariş vermişdilər, bir şeir sifariş. Demək, zəng vurmuşdu bir dostum mənə, deyir ki, sən belə bir mövzudə bir şeir yaz. Mən kinoda görürəm bunu, adam dəhşətə gəlir. Deyir ki, mən səni sevirəm sənə nə? Mən biraz qulaq ardına vurdum bunu bir-iki dəfə, sonra o məndən təkidlə bunu istədi. Ki, sən bu şeiri yazmalısan. Və mən yazdım, yəni sifarişlə, yəni onu özümünki eləyəndən sonra onu yaza bildim. Yaxınlaşıb demişəm, məgər bircə kəlmə söz, ya ki olub əməlim düşünək ki buna döz. Tək baxışla qoymuşsan ürəyimə alov köz, günahım nə səbəbəm rişxəndinə tənənə, belə sevirəm səni, axı bundan sənə nə? Xəyallarda yanında dayanıram, dururam. Çəkinməyib zərrəcə laf hal-əhval soruram. Ağlım başda olur ki, düşünəm ki, yoruram. Dil boğaza qoymadan soruşmaqla, hey, nə, nə, elə sevirəm səni, axı bundan sənə nə? Tez yatıram gecələr ki, yuxuma gələsən. Ayrılıqda çəkdiyim zillətləri biləsən. Qəhqəhə ilə, nəşə ilə uğunasan, güləsən. Röyalarda umduğum görüşünə, vədənə. Belə sevirəm səni, axı bundan sənə nə? Kim nə deyir, neyniyim, tutum yumum ağzını. Nə bilir ki, yazdıqlar söyləyirlər azını. Necə pozum tanrıdan taliyimə yazını, qarışım insanların his duyğusu zənninə. Belə sevirəm səni, axı bundan sənə nə? Yaman üzür qəlbimi, sənsiz sənli düşüncəm. Hey ötürür köksümə sonsuz qüssə, kədər, qəm, nə olar yaşa ömrümdən. Tək bircə an, bircədən anlayasan Nəcməddin, biləsən ki, çəkir nə? Belə sevirəm səni, axı bundan sənə nə? Maraqlı bir şeir idi, maraqlı da bir mövzu. Dəsində qarşılıqsız. Sevginin də ki, qarşısına adətən dəxli yoxdur. Mən sevirəm, mən öz uşağımı sevirəm, yoldaşımı sevirəm və yaxud da kimisə sevirəm. Onu qarşıdakının məni sevməyinə nasıl olmayaraq və sevgi təmanına götürmür, qəbul eləmir. Mən təmənnalı, mən səni sevdim, sən də məni mütləq sev. Bu nə dərəcədə düzgündür? Bu düzgün hesab eləmirəm. Mən də elə onu demək istəyirəm hələ burada. O var. Ona görə bir şey, gözəl şey. Mən də həmən şey deyirəm ki, mən səni sevirəm, sənə nə? Mən ki, sənə yaxınlaşıb söz dinləmişəm, yuxumda səni görmüşəm. Amma haradasa bu qarşılıqsa sevgi, bir tamam sevgi alınmırdı, Necmədin əli. Sözsüz ki elədi, sözsüz ki elədi. Sevməyin özü ürəyi açır, gönlünü açır.
qəlbi açır və sevmək çox da asan iş deyil. Təbii. Hər bir kimsənin ürəyində sevgi olanda o daha yaxşıdır. Nifrət oldu, dərdə qəmə batacaqsan, sevgin varsa insanlara, həyata, dünyaya, sən həmişə özünü biraz yaxşı hiss edəcəksən. Və mənim də bir şeirim var, səni sevirəm və icazənizlə oxuyum. Qalmışam səbir ilə döz arasında, ölüm var qaş ilə göz arasında, söyləyə bilmirəm söz arasında, mən səni sevirəm, səni sevirəm. Bu yerin sirrimi, göyün sirrimi, açım, töküm, faş eliyim sirrimi. Hiss olmasa, xoş eliyim sirrimi. Mən səni sevirəm, səni sevirəm. Yağış səpər, külək əsər, qar yağar. Günəş çıxar, ulduz axar, ay doğar. İstəyini kim gizləyər, kim boğar? Mən səni sevirəm, səni sevirəm. Hələ bilmir qismətinə nə düşər, təzə açıb, lalə, nərgiz, bənövşə. Başqa könül qoşularmı bu işə? Mən səni sevirəm, səni sevirəm. Dəniz dalğalarla öz olan kimi, dan yeri üfüqə ucalan kimi, gecə keçib, səhər açılan kimi, mən səni sevirəm, səni sevirəm. Ürəyin sevgidən əssin deyirəm, elə bilmə daha, nəsə deyirəm. Sözümü bitirib kəsə deyirəm, mən səni sevirəm, səni sevirəm. Və qoy, həmişə sevək, sevilək, bəli. Heç vaxt nifrətə tuşlanmayaq, bəli. Məhəbbətə tuş gələk. Hələ, əsas odur, bəli. Çox sağ olun, var olun, minnətdarıq sizə və sevgidən bəhs etdiksə, davam edəcəyi hal-hazda daha bir musiqi ilə, daha bir ifa ilə. Buyurun.
Çox sağ olun. Bizim tamaşaçılarımız necə gözəl əhvalla başlamışdılarsa bugünkü verilişimizə o cür gözəl əhvalla da birazdan ayrılacaqlar artıq bizdən və əhval demişkən gündə bir kərə sizin əhvalınızı dəyişən var deyəsən. Necmədim mənim? Sözsüz ki var. Yəni bu insanlarla münasibətdir. Bu münasibətdə biz də insanlardan nələrsə götürürük, nələr isə qəlbimizdə elə bir istidib təzədən insanlara qaytarırıq. Bu mənada sözsüz ki, bizim halımız, əhvalımız tez-tez dəyişir. Hı-hı. Yəni, duyğusal insanlar deyirlər şair yazar adamlara. Onların adi bir sözdən incitmək olar, adi Hı-hı. bir sözdən onlara təsir göstərmək olur. Və bu təsirlər olmasaydı şeirlər də əmələ gəlməzdi axı. Doğru buyurursunuz. Amma daha çox insanın əhvalını dəyişən bilirik ki, sevgidir, məhəbbətdir. Bəli. Bəli. Və rica edəcək bir sevgi şeiri ilə də yekun buraq bugünkü proqramımıza. Buyurun. Usta dindir kamanı, dindir. Tut ürəyimin səsini. Usta dindir kamanı, tut ürəyimin səsini, söz güllü gülşənimin gəl gəzək hər güşəsini. İlhamım cuşə gəlib vəsf eləsin bu həyatı, göstərsin anlayana zillətini, nəşəsini. İmkanım varsa əgər şövq ilə dindir muğamı, bənzət aydın səmaya, mən də vurum haləsini. Adına eşq dedilər, Allah məsrətdi ki bu. Bir qənirsiz gözəlin hüsnünə heyrətdi ki bu. Qəlbimi etdi əsir, verdi qəti fərmanını. Ümidim yox amana, bir ömür müddətdi ki bu. Vüsala yetmək üçün cəhd-i səyim getdi boşa. Dalmağa, dadmağa ləzzətini yalvarış minnətdi ki bu. Başımı eylə qatıb, fərqi yox gündüz gecənin, ayıqlıq uyğuda həm ahuzar xiffətdi ki bu. Gündə min yol dəyişir aşığının əhvalını, möcüzə sehri ilə başqa halal etdi ki bu. Nəcməddin olmağa tay, Məcnuna, Fərhad Kərəmə məbadə söyləyəsən, zülm əzab zillətdi ki bu. Təşəkkür edirik, çox sağ olun. Sağ olun. Nəcməddin mənim minnətdarıq. Əlimzər xan, buyurun. Yəni ki, sizin də son olaraq yekunlaşır artıq proqramımız. Ürək sözləriniz və fikirləriniz. Əhval dəyişmək belədir ki, adətən mənim əhvalım hər şeydən dəyişməz, hər şeydən halından çıxmaz. Elə təsirli, elə güclü, elə qüvvətli bir hal gəlməlidir ki, mənim əhvalım orada körlansın. Elə böyük sevinç çatmalıdır ki, orada mənim əhvalım daha da yaxşı olsun. Yəni, adi vaxtlarımda halım öz yerindədir. Tanrı bizi bəd əhvallar gətiriləcək məqamlardan qorusun. Bugün necə hiss elədiniz özünüzə? Bugün mən çox gözəl hiss elədim, çox yaxşı hiss elədim və arzulayıram ki, bu hiss uzun müddət məndən getməsin. Yəni, heç bir yaxşı olmayan hadisə ilə heç birimiz, hamımız üzdəşməyək ki, halımız, əhvalımız həmişə gözəl olsun. Amin. Və arzum da, istəyim də budur ki, bütün bizi dinləyənlər, onlar gözlədikləri, gözləmədikləri sovqatları həmişə ürəklərincə alsınlar, həmişə ürəklərincə duysunlar. İstər maddi sovqat olsun, istər mənəvi sovqat olsun. Çox gözəl.
Çox gözəl bir istək idi, arzuydu. Və yekunlaşdırırıq elə bu istəklə, bu arzuyla, çox pozitiv bir enerji ilə bu gün yekun vuracağıq. Ümid edirik ki, çox gözəl, çox şən, şux bir mahnı olacaq. Son olaraq sizə də Aypara Muğam İnstrumental Qrupu Aytən xanım Məhərrəmova təşəkkürümüzü bildiririk və sağollaşırıq sizinlə gələn həftəyə qədər təbii ki. İfanı dinləyirik, buyurun.